və alə Muhammed. Allah'ın salamı və rəhməti Məhəmməd və onun pak əhl-i beytinə. Xoş olsun o insanın halına ki, İmam Zaman ağanı görə, İmam Zaman ağanı sevə və İmam Zaman ağanın imamət məqamına əqidəsi ola, inancı ola. Əziz tamaşaçılar, bu gözəl bir hədis idi İslam Peyğəmbərindən ki, İmam Zaman ağanın haqqında buyurmuşdur. Və Allah Teala bizləri İmam Zaman ağanı sevənlərdən və o həzrətin imamət məqamına əqidəsi olanlardan qərar versin. Dəyərli izləyicilərimiz, İlahi Həyat Verilişinə baxırsınız. Bildiyiniz kimi İlahi Həyat Verilişində biz şəri məsələləri müzakirə edirik. Xahiş edirəm diqqətiniz bizdə olsun. Qısa bir aradan sonra verilişimiz davam edəcək. Bismillahirrahmanirrahim. Bəli, əziz tamaşaçılarımız, İlahi Həyat Verilişi davam edir. Həmişəki qonağımız Cənab Hüccətülislam Vəl-Müslimin Hacı Ağa Saivərdir. Ustad, verilişimizə çox xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür. Ustad, biz ötənki verilişlərdə də namazın əhəmiyyətindən söhbət açdıq və çox gözəl vurğuladınız, hədisdən statlar gətirdiniz, Qurandan ayələr gətirdiniz və namazın əhəmiyyəti saysız hesabsızdır və bir çox əhəmiyyəti var. İslamda da böyük yer tutur. Və biz bilirik ki, əgər namaz qəbul olmazsa və in qobilət, qobilə masevə və in roddət, roddə masevə. Əgər qəbul olarsa namaz, başqa əməllər də qəbul olar. Əgər qəbul olunmazsa və başqa əməllər də qəbul olunmaz. Amma biz rivayətlərimizə baxdıqda görürük ki, hətta namaz özü bizim bəzi əməllərimizə bağlıdır. Məsələn, hədisdə var ki, əgər insan şərab içərsə 40 gün namazı qəbul olmaz. Əgər qeybət edərsə insanın namazı qəbul olmaz. Bundan nəticə almaq olarmı ki, bunlar, məsələn, bu iki əməl, məsələn, şərab içməmə və qeybət etməmək də namazdan mühümdür. Ona görə ki, namaz özü bunlara bağlıdır. Bismillahirrahmanirrahim. Mən də siz cənaba salam ərz edirəm. Əziz tamaşaçılara salam ərz edirəm. Namazda bir termin var, deyərlər kon-i camidir. Baxın, bəzi vacib əməllər var, ayrı vacibatları da içində yerləşdiribdir. İnsan namazın məsələsinə diqqət edəsə, namazda haramdan çəkinmaq, insan paltarı qəsbi olmaya, dəstəmazı alır qəsbi olmaya, haramdan çəkinmaq. Nəcasatdan, paçlıqlardan riayət eləmək, bədən paç ola, libas paç ola, mal həlal maldan alına, həram maldan alınmaya, libas, xumsulu maldan, yaxud qumar malından, ya həram malından alınmaya, ta mal düz ola. Bu göstərir ki, qəbul olunmuş namaz bir ifadədir, özü ilə başqa əməlləri də ihatə eləyibdir. Bir məsəl mənim yadıma düşdü. Bir nəfər gəldi Peyğəmbərin məhsərinə, ya Rəsulallah, mənə bir günahdan istəyirəm əl çəkim, o günahın adındır, o bizlərə hələ istəmirəm. Peyğəmbər burada get, yalan danışma. Bu cür tamam günahların içində də yalan vardı. İstəsə hər nə günah eləsin, ya əvvəlində, ya ortasında, ya axırında bir yalan da içində vardı. Ona görə günahlardan hamısından əl çəkdi. İnsan istəsə namazı düz olsun, ağzında kontrol eləyəcək, malında kontrol eləyəcək, vaxtında kontrol eləyəcək, paçlıq nəcisliyində kontrol eləyəcək. Bunlar namazın şərtləridir, istər qəbul şərtləri, istər düzlük şərtləri. Namaz bir məcundur, məcun yəni bir yığım bir şeydir, bir mürəkkəb bir əməllərdir ki, içində başqa ibadətləri də yerləşdiribdir. Yəni, bir açar ibadətlərdən biridir. Ona görə namaz zəkatla da əlaqəsi var, xumsla da əlaqəsi var, günahlarla da əlaqəsi var. İnsan istəsə namazı qəbul olsun, gərək pəncərə qapısı günahlar bağlıya, gözünü kontrol eləyə, dilini kontrol eləyə və s. Amma hər halda namaz da onlara bağlı olur. Bu bir cavab. Pəs birinci cavab budur ki, əsan namazının
özünün xasiyyəti bir növdür ki, cəm edicidir. İçində başqa əməllər də vardır. Namazın içində həlallıq da var, paçlıq da var, başqa bir. İkinci məsələ də budur ki, həqiqətdə əməllər bir-birindən qarşılıqlı əlaqələri də vardır. Yəni, amma yenə bu hədisin mənası namazın üstünlüğüdür. Yəni, bu hədis o fəqət qarşılıqlı əlaqə ilə həll olmaz. Yəni, deyirəm ki, qibət eləmə, ha, namazın qəbul olmaz. Bu qarşılıqlı əlaqə bunu göstərir ki, bunlar bir-birinin eninə əlaqələri vardır. Namaz qeybət ilə, qeybət eləməmə ilə eninə. Amma hədis deyir, bu boynadır. Yəni, namaz əvvəl, başqa əməllər sonra. O, bundan həll olar ki, deyək, namaz başqa əməlləri də özü ilə dalınca gətirər. Namaz, Əmirul Mömininin bir cümləsi var, onunla həll olar ki, buyurur, tamam əməllərin tabiidir namazıva. Namaz imamul əmaldır. Əməllərin imamıdır. Vəxti imam getdi bir tərəfə, insan başqa əməllərində yönəcəkdir o tərəfə. Çox gözəl ustad, təşəkkür edirəm. Yenə göndərilən suallar elə bizim mövzumuzla əlaqədərdir. Cəmat namazından söhbət edirlər. Cəmat namazı qılarkən xanımların hansı tərəfdə durmaqlarından sual soruşublar. Arxa tərəfdə durmalıdırlar mı, yoxsa xanımlar eləyə bilərmi ki, məsələn, kişilərin böyür tərəfində dursun, məsələn, sağ tərəfində dursun və heç bir pərdə olmasın? Ümumiyyətlə, pərdənin olub-olmağı necə? Vacibdirmi, vacib deyilmi? Pərdə olmaq yaxşıdır, vacib deyil. Amma burada neçə məsələ var? Bir budur ki, xanım kişi ilə bir yerdə namaz qıla bilər ya yox? Yəni, elə ikisi də fasidəsiz. Burada bir sıra müştəhidlər... Arxasında yoxsa böyründə məsələn? Böyründə. Bir sıra müştəhidlərin fətvası budur ki, olmaz. Gərək xanım arxada dura. Xanım eləyənməz kişidən əvvəldə dur. Pərdə də olmalıdır arxada duranda, yoxsa necə? Pərdə lazım deyil. Məsələn, ağayı Sistanının fətvası budur ki, ehtiyat vacibə görə xanım gərək kişidən dalda dura, arxada dura. Amma rəhbərinin fətvası burada budur ki, bir qarış fasiləsi olsa kafidir. Yəni, xanımla kişinin arasında bir qarış fasilə olsa, bu eybi yoxdur, kifayətdir namaz qılmağa və lazım deyil ki, bu bir qarış fasilədən çox riayət olunsun. Riayət olunsa yaxşıdır, bəli bu kifayətdir. Ustad, ümumiyyətlə, İslamın nəzəri qadınların məscidə getməyi haqqında fikri, nəzəri nədir? Qadınlar məscidə gedə bilərlərmi, gedə bilməzlərmi? Ancaq elə namazdan namaza getməlidirlər, yoxsa... Baxın, İslamda insan təlim üçün, dinini örgəşmək üçün bəzən lazımdır məscidə getsin, çünki məscid dini örgəşmə yerlərindən biridir, mühim yerlərindən biri məsciddir ki, insan dinini orada öyrəşir. Əlbəttə, bu şərti budur ki, məsciddərdə o formulalar, yəni məsciddərdə də din deyilə, din əhkam deyilə, dinin vacibatı deyilə, dinin əqaidi deyilə, dinin əxlağı deyilə, məsciddə insanlara dininlə tanış eləyələr, xanım da getməlidir, kişi də getməlidir, ta dinin öyrəşsin. Yəni, dini öyrəşmə hamıya lazımdır. Bu bir cəhətdən. Digər cəhətdən din örgəşməğindən əlavə mənəviyyət əxz eləmək. Xanımın da ehtiyacı var, mənəviyyət əxz eləsin. Mənəviyyət ələ gətsin. Ələ gətsin və kişinin də ehtiyacı var, mənəviyyət ələ gətsin. Hər ikisi də ruhi baxımdan gərək qidalanalar. O, beyin baxımından qidalanmadı, din öyrənmək. İkinci məsələ də ruhi baxımdan da xanım da qidalanmalıdır, dinin o mənəvi ayələri ilə, mənəvi hədisləri ilə qidalanmalıdır kişidir. Yəni, Peyğəmbər zamanında, indi bir az öncə siz sadaladığınız, məsələn, elmlər ki var, o həmişə məhcibdə elə tədris olunurdu və qadınlar orada gedib yiyələnirdilər həmin elmə, yoxsa? Bu, evlərdə də ola bilərdi. Yəni, baxın, məsələ budur ki, biz məscidə nə cür baxmalıyıq? Məsciddə əgər dini dəstər var, xanımın dini örgəşmə, məscidə getmə yaxşıdır, çünki dini öyrənir. Məscidə gedib qidalanmağı, mənəvi qidalanmağı, o da yaxşıdır. Çünki indi hər dövrdə bu forma olsa yaxşıdır. Bir də budur ki, o bir məsciddir, heç də faydası, məsələn, orada məscid xadimləri proqram qoymayıblər. Sirfi məscidə getməkdir, məscidə getmək, Allah evi deyib, ibadət-i namazın səvabı vardır cəmaat namazın. Cəmaat namazına getməğin səvabı vardır. Ustad,
taxtın üstünde namaz kılmaq. Mesela Azerbaycan'da indi rəsindir ki, yay ayları ki gəlir, həyətdə məsələn sərinlikdə pələmə qururlar. Bu pələmən üstündə namaz qılmaq olar mı? Ya krafatın üstündə biri namaz qılır, taxtın üstündə namaz qılır. Onların üstündə əgər hərəkət eləmir, bir dış adam duranda ayaqüstə, onlar bəzi döşəklər var, insan duranda gedir aşağıya, gəlir üstə. Yumuşaqdır. Öcürdü, insan namaz halında gəlir, qiyam halı ola, bədən aram ola. Əgər bədən aram olur, məsələn taxtadır. Taxtadır, taxtanın üstündə dayanır. Eybi yoxdur. Tavandır, məsələn bir stoldur, taxta formasındadır. O böyük bir stoldur, onun üstündə dur namaz qılır. Bədən aram olmaq şərti ilə işgal yoxdur. Amma bir nə odur ki, bəzi döşəklər kimindir, bədən aram olmur. Ayağı qoyanda ayaq gedir aşağıya, rükuya gedəndə biyaz tərpənir, səcdəyə gedəndə biyaz tərpənir. Yox, bunda qiyam və bədənin aramlığı riayət olunmur. Ustad, bədənin aramlığı deyərkən bu qatarda namaz qılmaq necə? Qatarda namaz qılmaq üçün bədən o vaxt aram olur mu, olmur? Ya məsələn qatar deməyə təyyarə deyək, orada namaz qılmaq. İnsan o zərurət halında öcür qılar. Baxın, qatar əgər dayanıbdır, sən vaxtın var dayananda, gərək dayananda qılasan. Ya samolyotda, məsələn, hələ getməyibdir, vaxt var, hələ samolyot uçmayıbdır, yerdədir, onda qılmalısan. Amma zərurət vaxtində ki, daha vaxt darısqallıqdır, saxlayan bir o hərəkət, qiyam onda boynundan düşür. Yəni, bir nə saqit olur o vacib. Boynundan düşür. Yəni, qiyam ilk vacibdir. Bədənin aramlığı vacibdir, o vaxt ki, eləyə biləsən, riayət eləyəsən. İndi bəzi şəraitdə riayət eləyə bilmirsən, vaxtdardır, zərurətdir, daha saxlamır, qatar saxlamır, samolyot saxlamır, onda o hərəkət işqal yetirmir. Çox sağ olun, ustad. İcazə versəydiniz, tamaşaçılardan gələn şəriət suallarını eşidərdik və verilişimiz davam edəcək. Hər zaman olduğu kimi, siz əziz tamaşaçılarımız tərəfindən ilahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb, bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. Namaz vaxtı ağızda qalan qırıntını yemək olarmı? Sual 2. Namaz vaxtı davamlı fikrin yayınması namazı batil edərmi? Sual 3. Namazda təcavüz qaydası nə anlamına gəlir? Bu qaydanı necə başa düşək? Sual 4. Namazda çox şək gedən kimə deyilir? Bu şəxsin özəl vəzifəsi nədir? Sual 5. Nəcisin rəngi də nəcis sayılır? Məsələn, köynəkdə olan qanın özünü yuduq təmizləndi, amma rəngi köynəkdən çıxara bilmədik. İndi o rəng nəcismi sayılır? Sual 6. Namazın əvvəl vaxtı önəmlidir, yoxsa əzadarlığı davam etdirmək? Hörmətli tamaşaçılar, yuxarıdakı bütün sualların cavabı bugünkü verilişimizdə sizlər üçün açıqlanacaq. Xoş gördük, əziz tamaşaçılarımız, sizləri ilahi həyat verilişinə baxırsınız. Ustad, tamaşaçılardan mövzumuza əlaqədar bir neçə sual da gəlib, cəza versədim, mən onu sizdən soruşardım və bu arada əziz tamaşaçılarımıza minnətdarlığımı bildirirəm ki, bizə suallarını göndərirlər və fikirlərini bizlərlə bölüşürlər. Sual edirlər ki, ustad, bir kəs namaz qılarkən dişinin arasında qalan o xorəyin qırıntıları əgər boğazına gedərsə, onu udarsa və yaxud da qəndin o qənd kəsi ağızda qalıb və boğaza gedərsə, hökmü nədir? Namaz batildir mi? Bəli. Ümumiyyətlə, yemək hökmündədir bu. Bunu mən izah edeyim əziz tamaşaçılara ki, namazı batil eləyənlərdən biri yeməkdir. Yəni, insan namaz qıla-qıla yiyənməz, su içənməz. Həm namaz qılır, həm də surənə deyib, rükuya gedəndə bir livan su götürə içə. Namazı batil eləyər, içmaq və yemaq namazı batil eləyər. Amma dişin arasında bir zərrəcə, görsən, xorəkdən qalıbdır, günarta naharından, körəkdən bir zərrə qalıbdır, onu udmağın işqalı yoxdur, namaza ziyanı yoxdur. Amma əgər ağzında qət qalıbdır,
Bu da dişin arasında da çay içib de ağzında qət qalıb Allah-u Ekber dedi, namaza başladı. Qəndi de xob ağızda çıqaldı, yavaş yavaş əriyəcəkdi, gedəcək boğaza. Bunu İmam Rəhmətullah Aleyh ve Ağay Fazil işgal bilirdi. Fətvalarında budur ki, bu namazı batil eləyər, işgallıdır. Amma bu müştehidlərin fətvasında işgali yoxdur, eybi yoxdur bu. Yəni o da elə məsələn çörək qırıntısı, yemək qırıntısı kimi hesabı. Tədricən əriyir, boğaza gedir, onun yemək sayılmır, içmək sayılmır. Ustad, bəzi insanlar görsən namaz qılanda o İslam mədəniyyətində ki, bizə göstəriş gəlib namazı məsələn xuzu-xuşu ilə qıl ki, fikrin bir yerə yayılmasın, diqqətini cəlb elə namazda, başqa yerə daşınmasın diqqətin. Görür ki, əksər insanlar elə namazda bir növ fikirləri dağınır, daşınır. Bu necə? Bu namazı batir edərmi? Quran Müminin surəsində müminin ilk əlamətini sayanda buyurur: "Qad əflahəl müminun əlləzinəhum fi salatihim xaşiun." Mümin odur ki, namazında xuşusu var. Huzur qəlbinlə namaz qılır. İnsan gərək çalışa, nə qədə başarır, namazda xuzu və xuşusu da. Huzuru qəlbi tapa. Huzuru qəlbə bəzi fiziki əməllər də var ki, insan o fiziki əməllərə əncam verə. Məsələn, əli ilə oynamaya, əlin qəlinə oynatmaya, bəzən əllərin tərpətmaya, gözlərin yummaya, fikrə getməyə. Bunlar bu xatirə, huzuru qəlbin özü ixtiyarında. Bəzi vaxt deyirlər ki, gözü yumma insan huzur qəlb gətirir, fikri dağınmır. Yox, gözü yumma bəzən xiyalat gətirir. O ayrı formadır. İnsan hədislərdə var ki, möhrə baxsın. Ondan sonra bir sıra amillər də var huzur qəlb gəlməyə. Namazdan qıraqdır. İnsan günah eləməyə. Nə qədər günah eləməsə huzur qəlb olar. Mən buna bir məsəl vururam. Əziz tamaşaçının sualına cavab verirəm, amma bir məsəl vururam. Bəli, buyurun. İnsan qaça-qaça, bəzən qaçır, bir yerdə dayanır. Düzdür, zahirdə dayanıbdır, vəli o təncənəfəsliği vardır. Bəzən insan günah eləyir, birdən Allah-ı Əkbərə başlayır. Düzdür, günah eləmir, namaza başladı. Vəli o günahların təncənəfəsliği haman huzur qəlbi əldən almaqdır. İnsan istəsə, təncə nəfəsliyə düşməsin, gərək qaçmaya, yəni günah eləməyə. Günah eləməsə, adi şəraitdə namaz qılsa, huzur qəlb tapar. Amma bir insan bu forma namaz qılmasa, fikri cəhətdə namazı düzdür. Batil döyür. Batildə. Məcər o qədər öz havası pərt ola, yəni... Ki bundan soysalar neyini? Soysalar bilmir, deyir, mən namaz qılırdım. Da o qədəm əlbəttə o namaz əsasında da cavab verə bilməz. Heç cavab bilməz, heç verməzsin namaz qılır. Dəst namazda var. Bəli. Mənzurum budur ki, o qədər heç bilməyə namaz qılırdı, danışırdı, fikrə getmişdi, onda namaz batildi. Amma yox, namaz qılırdı, fərz eləyək, fərz. Namazın ortasında namazın kəsələr, soruşalar ki, neyini irdin deyə namaz qılırdım, bu kifayətdir. Ustad, tamaşaçılardan belə bir sual göndəriblər ki, soruşurlar, məhəldə şək eləməyə izah verin. Yəni, əgər misalla desə, bir nəfər, məsələn, rükuda səcdəni zikrin deyir, məsələn, deyir, Subhanə Rəbbiyəl Əla və bihəmdi. Birdən yadına gəlsə ki, mən rükuda səcdəni zikrin deyirəm, əlbəttə zikri qəsdindən olmasa, mütləq zikri qəsdindən olmasa, elə həmin anı yadına gəlsə... Onu istah eləsin, düzəltsin. Şəkki məhəllidən sonra budur ki, insan namazın vacibatında başqa vacibə girə, qabaqdakı vacib barəsində şəkk eləyə. Məsələn, mən səcdə deyəm, şəkk elədim, ruku elədim ya yox? Bir. Ya şəkk elədim, rukunu düz elədim ya yox? Çün şəkk məhəllidən sonradır, buna fikirdə qaidə vardır. Deyərlər, qaidi təcavüz. Qaidi təcavüzün mənası budur ki, insan bəd əz bu ki, başqa üzvə girdi, başqa vacib əmələ girdi, hissiyə girdi, qabaqçı əməlin əsli görməğında bir, düz görməğında iki, şəkk eləsə, deyəcək ki,
düzdür və görmüşəm. Yəni hər iki surətdə. Hər iki surətdə. Həm həyata keçirməyində, həm düzlüyündə şək gələsə, düz. Namazda adına deyilə qaydi təcavüz və qeyri namazda da bu məsələ var. Həccidə də var və s. əməllərdə də vardır. İnsan hər o vacibi əməllərdə, hər o əməllərdə ki, mürəkkəbdir, əczası vardır, sonraki hissə girdi, qabaqçı hissədə şək gələsə, şəkkinə etina eləməyəcək. Bu məsələ ki, qaydi təcavüz deyərlər, bundan çoxlu məsələlər bizim müştəhidlərimiz istinbat ediblər və ələ gətiblər və risalələrində yazıblar. Məsələn, insan rükudadır, həmd-i surədə də şək gedir. İnsan səcdədədir, rükuda şək gedir. İnsan təşəhhuddadır, səcdədə şək gedir. İnsan təsbihat-ı ərbəədədir, təşəhhudda şək gedir. Qusulda da belədir. Bəli? Qusul məsələsindir. Təcavüz qusluda və qusluda qaydi təcavüz indiki müçtəhidlərin fətvasında bəli, düzdür. Amma dəstəmazda yox. Dəstəmazda yəni dəstəmazda əziz tamaşaçılarımız bilsinlər ki, bir nəfər məsələn əgər sağ əlin yuyarkən üzündə şək eləsə ya yub yumamalıqda şək eləsə, burada da yəni də qaytmalıdır əvvəldən can verim. Amma namaz öcür deyil. Qusluda da indiki müçtəhidlərin fətvası budur ki, namaz kimindir. Ustad sual edirlər ki, çox şək eləyən insan ki, namazda kəsir o şək deyirlər. Bir insan ki, namazda çox şək eləyir. Nə anlama gəlir? Mənası nə deməkdir? Yəni, həm zöhürdə şək eləyir, bir gün namazda şək eləyir, yoxsa məsələn, elə zöhürdə, əsrdə şək eləmək kifayətdir. Hansı mən? Üç namazın bibin dalınca da bu şəkkə düşür. Necə üç namazı məsələn? Yəni məsələn süb namazı, zöhr namazı, əsr namazı. Bunlar üç namazdır bir-birinin dalınca. Bunların içində şəkk edir. Həmişə heç olmasa üç namazda bir dana şəkki vardır. Bir namazda olsa ki o əgər məsələn gündə bir dana şəkki var, bu kəsir o şəkki deyil. Yəni kəsir o şəkki istəyirəm məna edeyim. Kəsir o şəkk ona deyirlər ki, üç namaz bir-birinin ardınca olsa, bunlarda şəkki vardır. Yəni heç olmasa, məsələn, rəkətdə şəkk edir. İstər sübhdə şəkk edəsin, istərsə zöhrdə şəkk edəsin, istər əsrdə şəkk edəsin. Yaxud miqdarı ədədi mühümdür. Bəli. Bu vaxtı kəsir o şəkk, yəni çox şəkk eləyən oldu. İslam buna deyir ki, hansı tərəf xeyrivədir onu. İslam çox incə dindir, çox insanların həm tərbiyəvi, həm psixoloji cəhətdən insanları riayət eləyən dindir. İslam deyir, həm bunun bu xəstəliyi aradan geçsin, şəkk eləyən insan kimin olmasın. Deyir, hansı tərəf xeyrivədir o? Məsələn, insan sübh namazında şəkk eləyir, 2 ilə 3 arasında. Bu namaz batildir. Çünki sübh namazında şəkk eləmək namazı batil eləyir, rəkətdə. Vəli kəsir o şəkk olsun, batil deyil. İlə binanı qoyacaqsan, 2-yə deyəcəksən namazım düzdür. Rahat eləyir də. Rahat eləyir. Birdən ustad zöhrlə əsrdə necə şəkk eləsə, hökmən gərək 3 namaza şəkk eləsin bu kəsir o şəkk. Mənzur budur ki, 3 ölçüsü budur. Yəni insan minimum gərək 3 namazın, məsələn bir budur ki, insan 5 namazda bir dənə şəkk eləyir. Bu kəsir o şəkk deyil. Bu gərək şəkkin öz hökmlərinə ancaq verə. 10 namazda bir şəkk eləyir. İndi məsələn bizlər namaz qılırıq, mümkündür 10 gündən bir, 5 gündən bir şəkk edəyək. Bu bizə kəsir o şəkk deməzlər. Kəsir o şəkk ona deyirlər ki, 3 namazda. Heç olmasa 3 namazda. Mümkündür bu zöhr, əsr, şam da olsun ustad. Bəli, bəli, 3 namazı bir-birinin ardınca. Çox gözəl ustad. Ustad bir nəfərin paltarı, geydiyi libas, şalvarı, köynəyi nəcis olub və bu yuyandan sonra baxır görür mənim paltarım nəcisdir. Ha vaxt bu paltara yuyandan sonra yenə nəcis deyilir. O eyni qan ki, məsələn, bunun paltarı nəcis olmuşdu, aradan gedəndən sonra bunu getməlidir. Yoxsa nəcisin özü gedib, amma onun rəngi qalıb. Yenə bu paltarı nəcis deyilirmi? Vaxtı paltarda fəqət rəngi qaldı, o nəcis deyil. İnsan bir paltar yuyubdu, bir açana qanın rəngi də qalıbdı. Qanın özü qalmasa, o müəyyən şəraitlə yusa, yəni eyni nəcis, yəni qanın özünü siləndən sonra, aparandan sonra, məsələn, yuğur, kürdə yuğur, bir çıxırda, qəlildə yuğur, şəraiti ilə yudi, ondan sonra rənc qaldı paltarda, o nəcis deyil. Pəs rənci nəcis, bəli, nəcisin rənci nəcis deyil. Nəcis özü nəcisdir, rənci nəcis deyil. Nəcis deyil.
Üstad, tamaşaçılardan belə bir sual göndəriblər ki, təbii ki, cəmaat namazı haqqındadır. Bir yerdə cəmaat namazı olur, məsələn, məsciddə, orada da əzadarlıq eləyirlər. Amma cəmaat namazının vaxtı gəlib, namazın əvvəl vaxtıdır, gəlib çatıb, insanlar orada əzadarlıq eləyir. Nə eləməlidirlər? Əzadarlıq etməlidirlər, yoxsa cəmaat namazını qılmalıdırlar? Əvvələn, əgər məsciddir bura, məscidin haqqı budur ki, namaz qılanlara şərait olan namaz qılanlar vaxtında. Yəni, o əzadarlıq gərək dayanına, məsciddə namaz qılına və sonra əzadarlıq eləyinə. Hər şey məsciddə namaza bağlıdır. Sən eləyən, məsələn, məsciddə bir proqram qoyasan, namaz vəxti, namaz qılanların haqqı, namaz cəmaət haqqı tapdalına. Namaz cəmaət məsciddə ilk üstünlükdir. Pəs əzadarlıq da məsciddə olsa, əvvəl gərək namaz qılına, sonra əzadarlıq eləyinə. Amma əgər məsciddə ayrı başqa yerdir, ən yaxşıdır ki, orada namaz cəmaət qılına, namaz qılına. Biz dinimizin, imamlarımızın həyatlarını araşdırırsaq, görürük ki, əsələn, bunlar çox işlərini namaza görə də görüblər. Məsələn, Aşuranın içində imam namaza görə iki daha şəhid veribdir. Bu ki, namazı cəmaatla qılsın, əvvəl vəqt qılsın, iki daha şəhid olub orada. İki nəfər qalxan durubdur və imam cəmaat namazı bərpa edib orada. Eləyə bilərdi, imam xeymədə qılsın, çadırın içində qılsın. Bu görsədir ki, namazın cəmaatla əvvəl vəxtdə qılmağının əhəmiyyəti çoxdur. Əslən, bir müminlər diqqət eləməlilər ki, üç məsələyə namazda mənəviyyətlərinə görə diqqət olunmalıdır. Hamımız. Bir, çalışmalıyıq namazı əvvəl vəxt. İkinci, namazı cəmaatla. Üçüncü, məsciddə. Nə qədər bacarıq, imkan surətdə bu üçdənanı riayət eləyək. İnsanın mənəviyyətinə, dirçəlişinə, kəmalına və inkişafına böyük xeyri vardır. Bəli, ustad, növbəti suala keçək. Əziz tamaşaçımız sual eləyir ki, əgər bir nəfər ikinci rükətdə imama iqtida edərsə, imam təşəhhüdü oxuyan halda imama iqtida edərsə, bu təşəhhüd deməlidirmi, deməməlidirmi? Yəni, savab aparmaq üçün. Bunu mən biraz izah edeyim, ta aydın olsun bu sual nədir. Bilirsiniz ki, cəmaat namazında mümkündür, biri birinci rəkətdə birləşməyibdir. Mən gəlmişəm cəmaat namazına, görmüşəm namaz başlanıbdır, ikinci rəkətdədirlər. Mən elə birləşə biləm. Mən öz hesabımla, cəmaat namazı da öz hesabı ilə. Mən birinci rəkətimdir, bu cəmaatın ikinci rəkətdir. Vəli mən birləşmişəm. Namaz qılıram. Məsələn, yetişmişəm əsr namazına, yaşam namazına, onların ikinci rəkətləridir, mənim birinci rəkətimdir. Yaxşı. İndi bunlar ikinci rəkətləridir, oturacaqlar, təşəhhüd desinlər. Bəli. Və qunut da tutacaqlar. Mən ilə onlarla qunut tutacam, eyni halda ki, mənim birinci rəkətimdir. Mən otdular onlar təşəhhüda, mən də asılı vəziyyətdə oturacam. Ki, buna termincə deyərlər, təcafi. Nə tam dururam, nə tam oturam, dizlərimi qaldırıram, əlimi saxlayıram. Ki, bu, asılı vəziyyətdə oturmağa, əlinə oturmağa deyirlər təcavüb. Bu, vacibdir, müstəqdir. Bu cür oturmaq, bəli. Amma burada təşəhhüd demək, yox, təşəhhüd demək müstəhəbdir. Amma oturmaq elə vacibdir. Birdən biri bilə-bilə oturmasa? Bilə-bilə oturmasa cəmaat namazını işqallıq. Müstəq, çox sağ olun, təşəkkür edən minnətdarlığımı bildirirəm. Dəyərli izləyicilərimiz, İlahi Həyat Verilişində mövzumuzlə əlaqədər siz əzizlərə çatdırdıqlarımız bu qədər. Uca Rəbbimlə günlərinizin və saatlarınızın xoş keçməsini arzulayıram. Sağ olun, salamat qalın.